yourself a merry little Christmas. Let your heart be light. Next year all our troubles will be out of sight. Hamdolsun, bugün yeni bir videoda daha karşınızdayım. Bildiğiniz gibi yeni yıla sayılı günler kaldı ve biz bu günlere geliri yeni yıl için Türkiye'den sipariş elədim yolkanı götürmeye. Düzdür, biraz mən başa başa geldi, ama ki axırı gelip çatıb buradadır. Şimdi geliri kargo şirketine ve yolkanı götürüp növbəti etapda onun bəzəməyimizi de görəcəyiz. Hal-hazırda kargo şirkətinə gəlib çatmışıq. Bugün yanımda Safara var. Safara ilə birlikdə yaxşı DIY-lar eləyəcəyik və yolkanı bir yerdə bəzəyəcəyik. Mənim növbəmə hələ 9 nəfər var. Yeni il qabağında hamı xaricdən sifarişlər eləyib və gördüyünüz kimi kargo şirkətinin qabağında nə qədər müştəri var. Ona görə gözləyirik hələ ki. 9 nəfərdən sonra yolkama qovuşacağım. İndicə Fizadan çıxdım. Bu mənim yolkamdır. Gəlib evdə açacağıq. Ama sifariş verdiyim başqa şeylər var idi. Düzdür, bu mənim ikinci dəfədir Fizaya gəldiyim. Çünki birinci dəfə başqa zakazlarımı götürmüşdüm. Bu mənim zakaz elədiyim kaktusla ananas lampaları da, ışıkları yanır böyle. Şimdi yanda onların görürsüz trend yoldaki şekillerini, hansı ki ben bakıp almışam. Bu ise əsilləridir. Yani ki acı reallıq budur ki şekildekilere oxşamır, onlar kadar qəşəng deyil. Hatta ananas əyri de yanır. Bilmiyorum kameradan ne kadar düşür ya yok. Neyse, ümid edirəm yolkada böyle hayal kırıklığı olmayacak. Vaxt var idi, babalarımız belə ağaç kəsib daşıyardılar. İndi kargodan daşıyırıq. Müasir gənclər belə eləyir, siz də belə eləyin. Here comes Santa Claus, here comes Santa Claus, right down Santa Claus Lane. Mixing and mixing and all his reindeers pulling on the reins. Bells are ringing, children singing, all is merry and bright. Gəlin sizə biraz yolkanı xaricdən almağın mənfi cəhətlərindən danışım. Mənim elədiyim səhvə siz düşməyin. Demək, əgər siz bu tip bir yolkanı, yəni ki bu ebatda bir qutunu xarici burada söhbət. Mən belə edərsəm bunu göstərməlisəm. Əgər siz bu ölçüdə bir qutunu Türkiyədən, Trendyol'dan sifariş verirsinizsə, onu bilməlisiniz ki bu ebat üçün böyük miqdarda pul ödəyəcəksiniz. Çünki kargo şirkətləri artıq ebat böyüyəndə təkcə 10 kilogramını yox, həm də həcm kütləsini hesablayırlar. Həcm kütləsi dedikdə uzunluğunu, enini və s. Və bu məbləğ olaraq şişir. Məsələn, mən bu yolka üçün haradasa 64 manat civarında yol pulu ödəmişəm. Amma öz qiymətə cəmi 50 manatdır. Siz 50 manata hal-hazırda Bravo'dan və yaxud da başqa yolka satılan yerlərdən bu ölçüdə yolka ala bilərsiniz. Amma bu tipajda olub-olmayacağını bilmirəm. Çünki bunun tipajının daha yaxşı olacağına, budaqlarının daha sıx olacağına, yəni ki, daha çox mən istədiyim tipdə olacağına inanıram. Amma düzü hələ açıb baxmamışam, xəyal qırıqlığına uğramaqdan da qorxuram. İndi görək necə bir şey çıxacaq. Bəli dostlar, artıq evdəyik. Bu böyük karotkanı da artıq evə gətirdik. İndi bunu açacağıq.
Amma bundan əlavə Christmas-da, yəni yeni ildə evi bəzəmək üçün nələrdən istifadə edəcəyik? Bəzi DIY-larımız var, onları da sizə göstərəcəm. Bu günləri mənim yanımda Saxaradır. Saxara ilə bir yerdə otağı bəzəyirik. Saxaranın özünün hazırladığı bəzi DIY-lar var. Hansı ki, onları sizə göstərəcək və Saxara necə hazırladığı haqqında məlumat verəcək. Kameranın arxasındakı şəxs bizi güldürmə. Burada hazırlanması haqqında bəzi konstruksiyalar var. Hal-hazırda buna baxacaq və bununla birlikdə hərəkət edəcəyik. Düzü, bu mənim Trendyol'dan Christmas-a aid olan alışverişimin davamıdır. Bundan öncə gələn başqa məhsullar var idi. Onların da linklərini qoya bilərəm. Məsələn, bu şamlar. Buradakı qızılı şamlar. Bunlar hamısı Trendyol'dan gəlir. Amma ki, Trendyol'dan şam seçərkən diqqətli olun. Əgər nazik şam alırsınızsa, onların sınma təhlükəsi çoxdur. Hansı ki, mənə gələnlər də sınmış vəziyyətlə gəlmişdir və mən daha sonra onları özüm yapışdırmalıydım. Almışam. Biri belə nazik sim formasındadır və bateriya qaynağında. Yəni ehtiyac yoxdur ki, onu elektrikə qoşasın. Amma biri belə lampıçkaların böyük şəkildədir və kabellərindir. Bunu isə topa taxmaq lazımdır. Bunu evin bu hissəsinə fikirləşirəm. Göstər zəhmət olmasa. Bu hissəsinə fikirləşirəm. Bunu isə yəni nazik sim formasında olanı yolkanın üstünə taxacaq. Here comes Santa Claus, here comes Santa Claus, right down Santa Claus Lane. Fixing and fixing and all his reindeers pulling on the reins. Bells are ringing, children singing, all is merry and bright. So hang your stockings and say your prayers, cause Santa Claus comes tonight. Here comes Santa Claus, here comes Santa Claus, right down Santa Claus Lane. He's got a bag that's filled with toys for boys and girls again. Və gördüyünüz kimi artıq bitirdik, indi isə onun işıqlarını yandırırıq. Özümü olan dramazda keçirilən yeni yer şənliklərində kimi istəyirdim. Okay. Santa Claus, here comes Santa Claus, right down Santa Claus Lane. He doesn't care if you're rich or poor. Təşəkkür edirəm, bu bizim kameramanın kreativ ideyasıdır. Elə onu demək istəyirdim ki, otağınızda əgər siz ala bilməyəcəksinizsə, nəsə yolka falan, bu tipli budaqlardan istifadə edə bilərsiniz. Bunlar həm daha ucuz şəkildə satılır. Almağa imkanınız yoxdursa və yaxud da almaq istəmirsə, onu pul ödəmək istəmirsə, onun əvəzini istifadə edə bilərsiniz. Adi ağac budaqlarından, düzdür demirəm, gedin ağacı qırın, tökün. Amma ki, xırda bir budağımı bu tipli bir budağına kəsə bilərsiniz. Və yaxud da ala bilərsiniz, yəni bunlar satışda da var belə budaqlar. Bundan əlavə, sizə istəyirəm bir DIY-lardan danışaq. Məsələn, belə bir şey düzəldim Saxara. Otağın bəzədilməsində istifadə edəcəyik. Xırda, bunlara nə deyirlər? Yox, bunlar. Xırda qırmızı. Ha, yəni qəşən görsənir. Bunlar da xırda yolka qocalarıdır. Yəni ki, bir parka falan gəzişəndə ayağınızın altında
görebileceğiniz tipte bir şeylerdi. Aslında çok yaşayan görsənir. Bunu mesela için biz ümumi asmağa bir yer tapacağız. Növbəti kreativ ideya belə kiçik kola butulkaları və yaxud da fanta butulkalarını atmırsınız. 0.3 mm'lik tutan butulkalardır. Bunları atmadan saxlayırsınız. Sonra adicə bir iplə belə doluyursunuz boynuna. Bu ipi də içinin trend yoldan mən saxaz eləmişdim. Və kiçik yolka budaqları qırıb içinə salıb bu şəkildə kreativ yaradə bilərsiniz. Və yeni günü stolunuzda əla yaşayacaq. Gördüyünüz kimi otaq çox qəşəng görsənir. Bu ilki yeni il alışverişi Metro Yoldan elədim və yolkaları açanda gördük ki, yolka bir yox iki ədəd göndərilib. Maraqlı fakt, bilmirəm, yəqin ki, düzdür, bütün yol boyu söyürdüm həm trend yola, həm də ki, niyə mən trend yoldan aldım o yolkaları özümə. Çox baxa başa gəldiyini fikirləşirdim, amma ki, görürəm ki, iki ədəd göndəriblər. Bilmirəm, mən özüm iki ədəd almışam, yoxsa bir ay bundan əvvəl alış-veriş etdiyim zaman ki, məsələn, kampaniyam elə idi və s. mənə iki ədəd göndəriblər. Amma ki, baxıram ki, yəni, indi o yolkanın qiyməti trend yolda 103 manatdır, amma mən ikisini 63 manat almışam. Bu düzü çox yaxşı oldu. Büdcə cəhətdən, çünki böyük ehtimalla mən o yolkanı satacam ya da ki, kiməsə hədiyə verəcəm, amma ki, bir qiymətlə iki yol qalmış oldum. Alınma şeylərlə yanaşı bizim özümüzün Saharalı birlikdə tapdığımız, ərsəyə gətirdiyimiz DIY-lar da böyük rol oynadı. Bu tipli şüşə butulkaları tapa bilərsiniz, nə bilim, onlara adi bir ağacdan budaqlar qırıb qoya bilərsiniz və yaxud da gördüyünüz bu tipli şeyləri qozalardan, şamlardan düzəldə bilərsiniz. Yəni, çox qəşəng yeni av havası yarada bilərsə evdə, pulsuz və yaxud da çox ucuz başa gələ biləcəksə. Əsas odur ki, özünüzün yeni il av havanız və yeni il ruhunuz olsun. Gördüyünüz kimi bugün bizimlə Teo da var. Teo bizim evimizin yeni sakinidir. Hələ yenicə 3 ay tamam olub. Onun bir gözü yoxdur, amma ki, bizə elə gəlir ki, o bizim üçün ən əziz insandır. Çünki çox istəyirik Teonu, hələ çox xırdadır, çox balacadır, həm də diş çıxartdığı vaxtlardır, biraz dəcəli eləyir, hər şeyi salır, sındırır, dağıdır. No, əb yox, böyüyəndən sonra Teo daha ağlanacaq, sındırmayacaq daha. Hə, Teo? Hə? Cion? Bəli, bugünlük videomuz bu qədər. Saharaya bu videoda iştirak elədiyinə və otağı belə gözəl bəzədiyinə görə bəzədilməsinə kömək etdiyinə görə təşəkkür edirəm. Bəzədiyinə görə kamera arxasında bizə kömək eləyən Bəşirə təşəkkürümü bildirirəm. Bütün buranın çəkilişində o həyata keçirdi, ərsəyə gətirdi. Abunə olmaq, rəy yazmaq və like qoymaq unutmayın dostlar. Gələn videoda görüşmək üzərə. Hələlik. Yeni iliniz mübarək. Yeni iliniz mübarək.